Nazməm sənə deyib, sən işim bunları vaxtında mənizə çatdırmaqdır. See you soon. Bye. Bye. Hə, Azər. Bir nəfər var. Sabah onunla görüşməlisən. Onun da borcu var. Təəssüf ki, hə. Hə. Yaxşı. Azər, son bir neçə ərzində özü mənim ən yaxşı adamım elədim. Halalısın. Sən çox ağır işləyirsən. Biraz fasilə ver, gedək bizlə əylən. Sən nə bilsən, nə ağır işləməkdir? Adam oldu, sadəcə olaraq sənə kömək eləmək istəyirdim. Emin, bu səbər sən düz deyirsən. Gəl, gedək. Gəl. Atamla danışmamısan. Anam, sən bilirsən ki, onunla söhbət edəndə mən dalaşmaqdan başqa işlə bilmirəm. Atam çox xəstədir. Vəziyyəti yaxşı deyil. Mən elə fikirləşirəm ki, bu vaxta qədər o, ağrılarını gizlətmək üçün içirdi. Niyə planların dəyişdi? Bəs universitet necə olacaq? Ana, indi məşğulam. Nazimə mənə elə iş təklif edib ki, onu əldən verə bilmərəm. Açıq danışa, sənin məqsədin nədir? Mən bura sadəcə ödənişi necə edə biləcəyimi saxta danışmağa gəlmişəm. Sən mənə ədəliyirsən? Əlbəttə ki, yox. Bəs aşağıdakı o banditlər nədir? Nə bandit?
kimi təhlükəməsini necə sala bilərsən? Nə olur? Sən özün yaxşı bilirsən nə olur? Başa düşmədim, mənim pərbana canına fikirləşmirdim. Bəs onda bankləri niyə göndərmişsin? Mən heç kim göndərməmişəm. Bəlkə onun kartərcədə borcu var idi. Atamla fikir etmiş, sən haqqı dediklə bəlkə də düz imiş. Mənim qarışlarım heç nə bilmir. Çünki mən ən balaca qarışan orada daha yüksəyə qalxdım. Onlar isə mənim damcı hər yerdə pistan açırlar. Bilsən nə var? Bacarına can qurban. Azər, sənə söyləyəndə çıxma. Getsə bir də qayıtmayasın. Səbirli ol, xüsusilə də ailənlə. Qoy sən yeni yolda incikliklərdən azad olasın. Nərgiz? Azər? Salam. Neçə vaxtdır ingilis dili dərslərində görünmürsən? Məşğul idim. Yaxşı, mən gedim. Nərgiz? Vaxtın varsa gedək kofeyi çək. Sən axı məşğul idin. Çox şey dəyişib. Gedək. Sənə nə olubdu, Azər? Heç nə. Niyə soruşsan ki? Yaxşı, da nə olub? Yenə qız məsələsi. Bilirsən, Azər. Sən həmişə iradəsiz adam olmuşsan. O qız başqa deyil. Onunla həyatım çox maraqlıdır. Bu dünyadan yaxşı dünya var. Pul, hörmət, istədiyin qız. Sən mütləq bir seçim eləməlisən. Ya biz, ya da sən universitet yoldaşları. Eşşək olma, sən imtihanda kəsibsən deyə paxıllıq edirsən. Azər, çıx get. Yaxşı da emin. Xətinə dəymək istəmirdim. İmtihanları çox sarkılsın, keçərsən də. Çıx ki! Sən mənə belə danışan varsan. Mənə həqiqətin ilə gəlir. Bugün Nazimə qarşı elədiyin hərəkət. Gəlib burada bizə rəftarın. Allah və şükür edə ki, buradasın.